Ay həmşi. Salam. Oğlum qaqa, niyə belə dilxorsan, qəmlisən? Ədim niyə dilxor olmuyum ki? Niyə, nə olur, kim xətirinə deyib? Də xətirimə deyməkdən də namatının qapısına 5 dəfə xeyir şey getmişəm, mənim oğlum sünnət eləyib ora gəlir. Mən ölürüm. Sən öl. Ona görə niyə dilxor olmuyum? Özə, sağ sən öldürmürəm, bax canın üçün. Bizə 2800 manat. Ekipaja pul vermişəm, o helikopterlə gedib gəlmişəm. Fikir verək. 3000 kilometrdir burdan. Etibarsız cavab. Hələ sən o benzini zada hesaba salmıram. Ha. Eləmi? Hə. İndi deyişdim yenə xeyir şeyri sən çağırıbdır. Xeyir şeyri. Getməyəcək. Kimə nə xeyir şey eləyir? Nə bilim, o da nəvəsinə sünnət eləyir. Xeyir olur. Getməyəsən? Yox, nəyə gedirəm ki? Mən 5 dəfə qapısına getmişim, mənim oğlu sünnət eləyib ora gəlmir. Mən təzən dəliyəm, pul tapmışam. Öz eşitmə görə Polatla da onun üstə küsülürsən. Hə, də ki, küsülürəm. Polat iki dənə nəzir zəkənin bir rakını vurdu, keyfləndi. Elə onun üstündə sporumuz adımız düşdü. Mən, bura bax, o pulu mən çöldən yığmır, zibilxanadan yığmır ama. Ondan ötəri mən neçə ölkələrə yaxlayıram. Öz də hələ eşitdim gedəndə sən bu məclisin döyüğü göyündə buradan özün. Hə, döyüğü göyün, sən öyle iki müşək göyə aparmış. Hə, dedilər, mən eşitdim. İndi təzdən, səndən fikir verir, ya. Deyir ki, kata göyünü göndər. Ya gətir, ya göndər. Para göndərim, elə döyüğü göyünü göndərdim, apardım, bay oldu. Mənim oğlu dağdan ağır kişi. Zad, sünnət elədi, ora çağırdım öz adımla. Hə. Hə, ora gəlmədi. Mən təzənə dəliyəm oraya. Həm, sən də bu xaricə bu xeyri şərif biraz yığzam elə. Çox gedirsən, nə sənin? Hə, da gedəsi də öyle. Sən öl getmir. Sən öl getmir. Canın üçün. Gəncəyə də sənin xeyri şə sarıqda gedəsən? Gəncəyə öz vətənimdir, öz torpağımdır, Azərbaycandır. Ora gedərəm belə. Lazım gəlsə piyada da gedir. Eləmi? Sən öl. İntihaz ki, xaricə ora xərclədiyim pulu göndərərəm yetimlər evinə, qocalar evinə. Belə, yəni düzdür, adımız adımı verməyəcəm, adresimi verməyəcəm. Ki, ala, bu kimsə göndərirdi. Bu, o formudur. Bəyəm ki, bir dənə sual verəcəkdim. Dostumuzun yazıqdı, Gürcə İlham. Var ya, tanıyarsan bəlkə də. Nə, tanımıram. Gürcə İlham. O xahiş eləmiş ki, elə axşam zəng eləmiş ki, bəs xəyəm kişidən qadan alaram, xahiş elə, mən ev tikdirmək istəyirəm, usta ilə spor eləyir. Usta deyir ki, gətcüt kubik tikdə, bu da deyir ki, yox, tək eləyə, deyir ki, o xəyəm kişidən öləcəm görə, bu ev yaxşıdır, cütlə tikdirir. Hə, sən öl tək yaxşıdır. Nəyə görə xəyəm kişi? Hə, ona görə ki, bura bax, zəlzələdir, olar 7-8 bar, heç onu 5 kubikdə eləsən, o zəlzələnin təzqini dözəsi deyil. İndi biri var başına bir kubik düşər, biri var iki kubik düşər. Hə, cüt ona görə pisdir ki. Hə, pisdir. Zərzələdə biri var başına cüt düşər kubik, biri də var tək. Biri də var tək düşər. Təkdən yaymaq olar. Ola bilər ki, ölməzsən. Amma qoşa kubikdə, hə, arası da beton. Onun bir qoşa kubikinin çəkisi haradasa 80 kiloya yaxındır. Bəyəm ki, mən eşitdim, sən prorafda işləmişsən uzun. Hə, işləmişim, hə. Hansı ölkələrdə? Hə, mən İtaliyada işləmişəm. Ondan sonra hətta Mozambikdə işləmişəm, İslandiyada işləmişəm, İrlandiyada işləmişəm, Şotlandiyada işləmişəm. Onlar hansı ölkələrdir? Avropada yoxsa Asiya? Avropa ölkələri. Eləmi? Hə, Avropa ölkələri. Özdə hamısı da mənim xətirimi istəyir. Bax, özdəki 100 il karanti vermişəm. Eləmi? 100 il. Ay maşallah. 100 il karanti vermişəm ki, bunun bir dənəsi də bir ömür boyu nə çatdıyasıdır bir zam şeyini. Hələ 100 il karanti ola bilər ki, 200 il olar. O da bəsdir, da nə olmalıdır. Heç nə, ay xəyəmişi, indi getməyəsən də, option türkü yəsən. Yox, yox, getməyəcəm. Dedim, gedəsə olsun, ilə mağaz zəngirlərinin aeroportu mənim taksimlə gedərdim. Yox, yox, getməyəcəm. Mən sən öl getmərəm tarixən. Eləmi? Mən onun qapısını 5 dəfə açmışam, amma bir dəfə əmək oğlu sünnət eləyib, ora gəlmir. Özdə öz adımdan göndərmişəm dəvətnaməni. Hələ apardığın payı demirsən. Hə, apardığım o döyüğü göyləri zada yenə dur. Hələ bir tay da sən öl bir setkada soğan göndər. Göy soğan yoxsa? Yox, yox. Baş soğan. Baş soğan. Özdə qışa qalan ey. Bəyəm ki, bir dənə bir söz deyim. Eşitdim da iş gişmirsən.
Yok yok. Tərgitmişsən? Tərgitmişəm. Dene sən öl. Sən öl tərgitmişəm, dansa ara bir elə bir tərgitməyəm şərəfini çəkəm. Deməli arada bir tərgitməyəm şərəfini. Tərgitməyəm, yuxulaya keçməyəm. Dedilər ki, əmin oğlu elçinə sən olmuşsan ki, əmin oğlu, bir də işməyəcəm. Hə, bir də işməyəcəm. Axı, nağd işkilisən sən? Hə, mən bir də işməyəcəm. Saat 2-də çəkəm, 12-də çəkəm, 3-də çəkəm. Saat 1-də. Əmin oğlu deyimsən ki, saat 1-də işməyəcəm. Saat 1-də işməyəcəm. Ay. Hə, saat 1-də işməyəcəm. 2-də çəkəm, 3-də çəkəm, 5-də çəkəm, 12-də çəkəm, 11-də çəkəm. İndi bura bax, mən xaş yeyirəm. Onu mən araqsız nətər yeyim. Hə, başa düşdüm. Saat 6-dan gedirəm. Həm ki, ümumiyyətlə bax, qonağın zadın gələndə də, indi rayonlarımızdan. Bax, məsələn, qəfildən belə deyək də, Sumqayıtdan 5 dənə qonağın gəldi. Bax, ona nə alarsan, bax, məsələn. Və ona, Allaha şükür, deyək, evdə 100 litrə yaxın tutarağım var, zoğalarağım var. Ondan sonra nar çaxırım var, gilanar çaxırım var. Bax, xəyəm ki, qonağın gələndə harada otursun, harada oturub sürətə deyirsən? Bağımda. Eləmi? Hə, bağımda. Kobrlərin haraldı? Kobrlərin. İndoneziya. Eləmi? Hə. Bizim milli yeməklər onlar... Hamısın qəşək örgənib bilir, qəşək nətər lazımdır. Onu kəşib bir dənə, indi səni də aparacaq, indi qonaqlarım gələcək. Bir neçəniz gündür? Üçüncü gün. Üçüncü gün. Beşinci günü qonaqlarım gələcək. Hardan gələcək? Xaricdən gələcəklər də. Eləmi? Hərəsi bir tərəfdəndir. Çindən gələcək, nə bilim, Yaponiyadan gələcək, Şimali Koreya, Cənubi Koreya, ondan Kurla adalarında yerlər alanlar var. Eləmi? Biznesmenlərdir, onlar gələcək. Həm ki? Yeməkdir, deyək ev yatağımdan iki dənə qəşək saz quzu, quzu kavabı. Dəhmərli gəlsin. Ofşi, hansı bölgəmizdən qonağın gəlsə, problem yoxdur də. Problem, heç bir problem yoxdur. Eləmi? 600-dən yuxarı mənim yatağımda qoyun var, keçi var, quzu var. Allah bərəkət versin. Hə, min bərəkət. Verə mənim əlimə tutar onları. Heç nə, xəyəm ki, başqa bir sözündən, qulluğundan. Sağlığınız, gözəlliyiniz qadamadır. Allah canını sağ eləsin. Xoşbəxtən ki, bir gün sən...